Salam değerli dostlar, her birinizi hoş gördük. Bugün size 17 Ağustos 2023 yılının astroloji mənzərəsini söylemeye çalışacağım. Bugünün gedişatı, bugünün mənzərəsi enişli yoxuşludur, karışıqdır. Həm müsbət, həm mənfi, hamısı karışır bir-birinə. Bərabər, paralel səviyyədə gedəcək. Ona görə ağıllı, qabiliyyəti olan, dünya görüşü olan, abır həyası olan belə deyək, insanlar günün mənfəətini qazana biləcəklər. Bir də ilk növbədə səhhəti qorumaq lazımdır. Çünki kosmik fonda atmosferdə oksigen çatışmazlığı biraz xüsusən də ürək qan damar xəstəliyindən əziyyət çəkən meteo həssas insanlar üçün çətin ola bilər. Bunu mütləq nəzərə alın. Bir də indi öncədən çəkirik, bilmirik hava necə olacaq, amma isti də olarsa biraz daha diqqətli olmalısınız. Amma dediyim kimi bugün ağıllı adamların, əxlaqlı adamların, ədalətli adamların günüdür. Onlar daha çox qazana bilər bu situasiyalarda. Amma yenə də tədbirli olmaq da heç vaxt gec deyil. Və ayrı-ayrı bütçülərin proqnozlarına da gələk. Təbii ki, burada fərqli situasiyalar da ortaya çıxa bilər. Gəlin, bir yerdə dinləyək. Qoç bürcü. Həddinə ziyadə uğurlu bir gün yaşayacaqsınız. İstər şəxsi büdcənizi artırmaqda, istərsə də qarşılıqlı münasibətlərdə vəziyyət xeyrinizə olacaq. Amma özünüzü gün vurmasından da qorumalısınız. Sizin üçün həssas da əslində Mars elə bir sizin planet olan Mars elə bir mövqedədir ki, dəriniz həssaslaşır, nəfəs alma, bronxlar həssaslaşır. Ona görə də düşünürəm ki, bunu yəni mən belə düşünürəm ki, gün vurmasından da, gün istisindən də qorunmağınız bir nömrəli vacib məsələdir. Buğa bürcü. Təəssüf ki, pasiv gündür. Avqust ayının ən pasiv günü də hesab eləmək olar. Yəni, bəzən incəyirsiniz ki, pis şey deyir. Mən deyirəm deyə olmur, mən olacaq deyə deyirəm. Həm də situasiyanı sizə çatdırıb, həmişə bir negativ bir şey olanda mütləq onu birinci deyirəm ki, qarşısını alasınız. Həm də onun çıxış yollarını deyirəm. Bəzi yalancı astroloqlar, dırnaq arası deyirlər, pis olacaq, amma o pislikdən çıxmaq üçün nə etmək lazım olduğunu demirlər. Çünki bilmirlər astrologiyanı. Amma bizdə həmişə o negativ deyəndə onun çıxışı yolunda deyirik. Məsələn, avqust ayının ən belə pasiv gününü yaşayacaqsınızdan sonra qeyd eləmişik ki, bu səbəbdən də hətta su içəndə belə ayıq-sayıqlıq göstərməlisiniz. Əsəblərinizi, həmçinin daxili orqanlarınızı qoruyun. Heç də hər gün, hər gündən uğur gözləmək deyəmiz. Elə gün var ki, neytrala çəkilmək lazımdır. Həyat da bir mübarizədir, bir müharibədir. Bəzi məqamlarda hücum edirsən, bəzi məqamlarda qələbəni qeyd edirsən, bəzi məqamlarda müdafiə olunursan, hətta geri çəkilirsən. Yəni, həyat da belədir. Gərək bunu ağlı üstündə olan hər birimiz nəzərə alaq. Əkizlər bürcü. Maliyyə problemlərinin bolluğuna baxmayaraq, ulduzlar digər məsələlərdə yardımçınız olacaq. Günün ikinci yarısında isə sevindirici təsadüflərlə rastlaşmaq ehtimalınız böyükdür, ona görə buna hazır olun. Buna hazır olun cümləsini də yadınızda saxlayın. Xərçəng bürcü. Bəxtinizdə mistik bir təqvim durub. Xurafata uymaqdansa mübarək yerlərə getmək, gözə söhbətlər, ruhani söhbətləri dinləmək daha yaxşı olar. Yəni, falçıya, cadugərə, nə bilim o Allahın düşməni olan, şeytana xidmət edən adamlara qətiyyən nə qədər çətininiz olsa da müraciət eləməyin. Çünki onlardan gələn xeyir İki qat, belə deyim, əvəzi çıxılır zərbə dəyər insana. Hər hansı çılğınlıq, risk və lazımsız adamların işlərinə müdaxilələr məsləhət deyil. Şir bürcü. Hansısa xoşa gəlməzliyi gözləməyə dəyməz. Əksinə, bu proqnozunuzu dinləyən kimi aktivliyinizi artırmazın. Həm də nəzər alaq ki, sizin bürcdü hakim bürc, bir şey qalmayıb bitməyin, amma hamıdan şanslı, enerjili və güclüsünüz. Demək ki, bundan istifadə eləməlisiniz. Saat 15-dən 18-ə qədər, yəni saat 3-dən 6-ya qədər bir neçə sürprizlə rastlaşma ehtimalınız böyükdür. Sizə də deyirəm ki, əvvəlki bürclərdə dediyim kimi, hazır olun buna. Yəni, psixoloji cəhətdən, xüsusən də bir gün öncə paylaşıram ki, əvvəlcədən insan hazırlıqlı olsun. Qız bürcü üçün də pasivdir, o qədər də aktiv bir təqvim deyil. Ətrafınızda olanlar əsəblərinizi tarıma çəkməyə çalışacaqlar. Çalışın, ətrafınızda belə adamlar olmasın, yaxud da belə adamların olduğunu görən kimi bu proqnozu yadınıza salıb təmkin sipəri çəkin özünüzə. Əgər belə maniyələrdən qurtulmaq istəyirsinizsə,
təmkin göstərmək lazımdır. Çünki hissi başda ağıl olmur. Çalışacaqlar sizin əsəblərinizi tarıma çəkərlər, dediyim kimi. Tərəzi bürcü. Səhətinizlə bağlı diqqətli olun. Yersiz sıxıntılar heç də xilas yolu deyil. Ailə sevgi münasibətlərini tənzimləməyə çalışın. Maddi problemləriniz isə tezliklə həll olacaq. Buna inamınız olsun. Əqrəb bürcü. Nə qədər çətin olsa da, ixtiyarınızda olan bu təqvimdə neytral olmalısınız. Çünki qaynar hadisələr var bugün ətrafınızda. Sakit də durmaq, neytrala çəkilmək də olmur, amma hər halda yəni, neytral qalmalısınız. Əks təqdirdə böyük qanqaracılıq ola bilər. Hələl xüsus da pulla bağlı, pul haqqı hesabları ilə bağlı irəli atılmayın. Gözləmə mövqeyi tutun və heç kimin üstünə getməyin. Oxatan bürcü. Saat 13-15 aralığını nəzərə almasaq, yəni 1-3 aralığını nəzərə almasaq, bu təqvimi kifayət qədər xoş ovqatla başa vura biləcəksiniz. Düz yolda olduğunuz üçün mövqeyinizdə bərk dayanın. Çünki doğruluq sizi xilas edəcək. Amma hər halda sərtlik də göstərməyin davranışlarda. Oğlaq bürcü. Adi bir gün yaşamalı olacaqsınız. Hansısa müvəffəqiyyət və ya uğursuzluq gözlənilmir. Yaxşısı budur, başınızı aşağı salıb adi işlərin həlli ilə məşğul olasınız. Bugün əgər sizə təklif gələrsə, yenə də onu beyin süzgəcindən keçirin, nəzərə alın. Əgər tərəddüdünüz varsa, şübhəli gəlirsə, yaxud da halınız yoxdursa, təxirə salsanız daha yaxşı olar. Su tökən bürcü. Nahara qədər ovqatınızda baş qaldıran xoşa gəlməzliklər qarşıya qoyduğunuz məqsədlərə yetişməyə mani ola bilər. Odur ki, riskli işlərdən, mübahisələrdən, davranışlardakı belə kələkötürlərdən yan qaçmalısınız. Nahardan sonraki müddətdə isə dəstək alacağınız gözlənilir. Çünki bu dəstək uzun müddət sizin işlərinizin rəvan getməsinə səbəb ola bilər. Balıqlar bürcü. Nəzərdə tutduğunuz planların ləng inkişafına görə usanmayın. Ən az ona görə ki, göy qübbəsi bugündən etibarən şəxsi işlərinizdə böyük dönüşə yiyələnəcəyinizi bəyan edir. Allah eləsin, elə belə olsun. Ətrafınızda olan etibarsız insanlardan uzaqlaşın ki, işlərinizə mane olmasın. Məndən də bu qədər dəyərli dostlar. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.